İkinci Qarabağ müharibəsindən sonra İran-Azərbaycan münasibətləri elə də yaxşı değildi. Bolqanın qonşuluğuna zidd olaraq apardığı siyasət üzündən iki ölkə arasındakı münasibətlərin normallaşmasına ümid qalmamışdı. Vətən müharibəsindən sonra Azərbaycanın qələbəsini həzm edə bilməyən İranın sərhədlərimizdə əzələ nümayişi, Ermənistanla sərhədlərinin onun qırmızı xəttdi elan etməsi, Qafanda konsulluq açması, özlərinin media qurumlarında Azərbaycan xalqı və dövlətçiliyinə qarşı əsasız ittihamları və bu qəbldən olan təxribatları bu fikri deməyə əsas verir. İran ee ondan sonra səfildiyimizə qarşı o terror cinayətinin törədilməsi və terror cinayətindən sonra Bu cinayətə ehtiyatsız, laqeyd yanaşma, onun məişət zəmində baş vermiş bir problem olmasını dilə gətirmə, həmin o şəxsi müxtəlif istiqamətlərdə müdafiə etmə və eyni zamanda Azərbaycanlı tələbəyə qarşı əsasız ittihamların irəli sürülməsi, bütün bunlar bizə onu deməyə əsas verir ki, İran Azərbaycanla açıq şəkildə düşmənçilik etmək niyyətində idi. Amma təbii ki, ondan sonra İran tərəfi, İranın hazırkı rejimi anladı ki, Azərbaycana bu şəkildə üzərinə getməklə, Azərbaycana təzyiq göstərməklə Azərbaycanı güzəst etməyə məcbur etmək mümkün deyil. Çünki biz nə İrana qarşı, dünyanın daha güclü dövlətlərinə qarşı özümüzün prinsipal və qətiyyətli mövqeyimizdən bir addım olsun belə geri çəkilmədiyimizi bir daha sübut etdik. Mən düşünürəm ki, İran tərəfinin bunu anlaması, İran hazırki hakimiyyətinin, hazırki rejiminin bunu mahiyyətinə varmasından sonra artıq anladılar ki, Azərbaycanla bu dildə danışmaq mümkün deyil və artıq geriyə addım atmaq, yumşalma siyasətini götürmək və eyni zamanda Azərbaycanlı tələbəyə qarşı əsaslı bir ittihamın tam aradan götürülməsinə gedilməsə də, onun casusluq cinayətində deyil, casusluğa cətt cinayətində ittiham edilməsi ilə bağlı yumşalma mövqeyini tutdular. Hesab edirəm ki, gələcəkdə İdan özünün bu addımlarına daha ciddi düzəliş edəcək və ümumiyyətlə heç bir günahı olmayan, heç bir casusluğu olmayan, əməlində heç bir casusluq əlamətləri olmayan o tələbəmizə qarşı ümmiyyət ittihamlarından qaldırılacaq və onu sərbəst buraxacaq. Bu da əslində İranın Fərid Səfərliyə qarşı deyil, ümumilikdə Azərbaycan xalqına və Azərbaycan dövlətinə münasibətindən xəbər verəcək. Tehran'dakı səfirlikimizdə törədilən terrorla bağlı bütün məqamlara aydınlıq gətirildikdən, cinayətkarə lazımi la cəza verildikdən və həmin terrorun törədilməsində təqsiri olan bütün şəxslərin məsuliyyətə cəlb edilməsindən sonra Azərbaycan İranın mülayim qonşuluq siyasətinin bərpaca cəhtlərinə güvənə bilər iki ölkənin münasibətlərinin normallaşması istiqamətində atılan addım kimi dəyərləndirirlər. Hesab edirəm ki, bu addımlar sənni şəkildə aradan qaldırıldıqdan sonra, təbii ki, bizdə o zaman fikir formalaşa bilər ki, bizim səfirliyimizin ora yenidən qaytarılması mümkündür və onların gələcəyi üçün, onların həyatı üçün heç bir təhlükə yoxdur. Əks təqdirdə biz öz insanlarımızı təhlükə qarşısında qoya bilmərik, xüsusilə də səfirliyimizin nümayəndələri olan diplomatlarımızı. Ə, düşünürəm ki, əgər dövlətin ən ali rəhbərliyi səviyyəsində, yəni prezident səviyyəsində səfirliyin bağlanması və nümayəndələrin təxliyə edilməsi ilə bağlı addım atılıbsa, gələcəkdə ona şərait yaradan addımlar, ona şərait yaradan hallar aradan qaldırıldıqdan sonra yenidən bizim səfirliyimizin fəaliyyətinin bərpa edilməsinə heç bir mənaricilik olmayacaq. Təbii ki, biz buna da gedəcəyik, amma əsas məsələ İranla Azərbaycan münasibətlərinin normallaşmasından gedir ki, bu münasibətlər normallaşmasa, hər hansı bir səfirliyin və ya xüsusi digər fəaliyyətlərin bərpa edilməsinə söhbət gedə bilməz. Gedədə ki, Azərbaycan hər zaman qonşuluğundakı ölkələrlə dost mövqədə olmağı üstün tutur və hesab edir ki, bu regional inkişaf və təhlükəsizlik baxımından olduqca əhəmilidir. Bu çərçivədə Azərbaycan İranla münasibətlərin müsbət məcradə inkişafında həmişə maraqlı olub. Bu fikirlər dəfələrlə qarşılıqlı görüşlər, telefon danışıqları və digər vasitələrlə qarşı tərəfə çatdırılıb. Regionda günü-gündən nüfuzu artan, əsas söz sahiblərindən birinə çevrilən Azərbaycanı dişini batıra bilməyən Tehran artıq geri addım atmaq məcburiyyətində qalıb və Azərbaycanla hesablaşır. Elə bu ölkənin xarici işlər naziri Hüseyn Əmir Abdullahyanın ötən ay ölkəmizə səfər zamanı səsləndirdiyi Azərbaycan İran üçün yaxşı qonşu və qardaş ölkə hesab olunur fikirləri bunun bir daha bariz nümunəsidir. İranlı nazir bildirmişdi ki, ölkəsi Azərbaycanın milli təhlükəsizliyini İranın və regionun təhlükəsizliyi hesab edir. Bir sözlə İran rejimi bir daha anladı ki, öz haqlı mövqeyini özündə ehtiva edən bütün məqamlarla bağlı Azərbaycan güzəştə getmək fikrində deyil və Azərbaycana istənilən istiqamətdə təsir və ya təzyiq göstərmə cəhdləri uğursuzluğa düşəcək.